A matrisi götürək. Bundan əvvəl matrisin sətrini onun transponirasındakı sütunla eynilik təşkil etdiyini öyrənmişdik. Buraya A sətir vektoru yazaq. Bu ortoqonal tamamlayıcıdır. Bütün vektorlar ona ortoqonaldır və ortoqonal tamamlayıcı A-nın sıfır xətti fəzasına bərabərdir. Əgər siz A-nı transponira etsəniz, A-nın sütun vektorunun ortoqonal tamamlayıcısı A-nın sol sıfır xətti fəzasına bərabər olacaq. Hansı ki, A-nın transponirasının sıfır xətti fəzası ilə eynidir. Terminologiyanı anlamaq üçün yazaq. Bu sol sıfır xətti fəzasıdır. Hansı ki, A-nın transponirasının sıfır xətti fəzası ilə eynilik təşkil edir. A-nın sıfır xətti fəzasının ortoqonal tamamlayıcısı nəyə bərabərdir? Yəqin düşünürsünüz ki, bu A-nın sətir vektorudur. Amma bizim bunu göstərməyimiz üçün əvvəlki videoya qədər elə bir vasitəmiz mövcud deyildi. Ötən videoda ortoqonal tamamlayıcını gəlin yazım. Əgər ortoqonal tamamlayıcının ortoqonal tamamlayıcısını götürsək, bu alt fəzanın özünə bərabər olacaq. İndi nə etməliyik? A-nın sıfır xətti fəzasının ortoqonal tamamlayıcısını götürürük. Buradakı A-nın sıfır xətti fəzasıdır. Bu A-nın sıfır xətti fəzasını götürülən ortoqonal tamamlayıcısına bərabərdir. Amma A-nın sıfır xətti fəzası budur. Bu isə sətir vektorunun ortoqonal tamamlayıcısıdır. İndi bizdə ortoqonal tamamlayıcının ortoqonal tamamlayıcısı var. Elə isə bundan istifadə edək. Bu A-nın sətir vektoruna bərabərdir. Hansı ki, A-nın transponira olunmuş sütunu ilə eynilik təşkil edir. Sətir vektorunun ortoqonal tamamlayıcısı sıfır xətti fəzasıdır və ortoqonal tamamlayıcısının sıfır fəzası sətir vektoruna bərabərdir. Bu hissə üçün dediklərimi tətbiq edək. Sol sıfır xətti fəzasının ortoqonal tamamlayıcısı nə qədərdir? Bu nədir? Bu, bunun ortoqonal tamamlayıcısına bərabər olacaq. Çünki bu A-nın sol sıfır xətti fəzasına bərabərdir. Bu isə sütun vektorunun ortoqonal tamamlayıcısının ortoqonal tamamlayıcısına bərabərdir. Öyrəndiyimiz kimi, əgər siz ortoqonal tamamlayıcının ortoqonal tamamlayıcısını götürmüş olsanız, bu alt fəzaya bərabər olar. Bu isə öz növbəsində A-nın sütun vektoruna bərabər olar. Gördüyünüz kimi, burada bir neçə simmetriya yarandı. Sıfır xətti fəzası sətir vektorunun ortoqonal tamamlayıcısıdır. Və sətir vektoru sıfır xətti fəzasının ortoqonal tamamlayıcısıdır. Yəni, sol sıfır xətti fəzası sütun vektorunun ortoqonal tamamlayıcısıdır. Sütun vektoru isə sol sıfır xətti fəzasının ortoqonal tamamlayıcısıdır. Gördüyünüz kimi, bir neçə simmetriya yarandı. Biz isə onun necə yarandığını tapmağa çalışdıq.